Kapitan. Sırada ya. Çoxlu heyvan yağlı budlu Kapitan sevinir ki tapıb yemək çoxlu Yatdan çıxartıb ovçu deyil oldu Ayı görüb gizlənir çünki o görsün Onda yox kişilik ancaq söz atır ona buna Yoxdur halal gəlib bura ancaq aram bura Yoxdur sözün üzə demək ancaq daldan vura Və yoxdur mərddir ki sözünün üstündə dura Kapitan gəlib bura otların diyarına Gəziyi otda yanan insanların yanına Bir mihri rəhtimdə də məncaq su keçib boğazından İndi var dövlət üçün məs keçib öz atasından Olardı uşaq, bilmirdi zəhmətin qadın Pisin adın, nədir qadın?